Salam, idman xəbərləriylə tanış olun. Azərbaycan Kubokunun finalı çərçivəsində baş tutmuş Qarabağ Neftçi maçından dərhal sonra Neftçinin Müşahidə Şurasının iclası keçirilib. Müşahidə Şurasının sədri Çingiz Abdullayevin rəhbərliyi ilə baş tutmuş toplantıda şura üzvləri Cəbrail Cəbrailov, Səməd Qurbanov, Mübariz Zeynalov, Bəhran Bağırzadə, klubun icraçı direktoru Elnur Məmmədov, idman direktoru Vəli Qasımov və icraçı direktorun müavini Mübariz Xudiyev iştirak ediblər. Toplantıda qəbul edilmiş qərar əsasən Neftçi futbol komandasının baş məşqçisi Arif Əsədovla və məşqçilər korpusu ilə yollar ayrılıb. Əsas komandanın baş məşqçisi vəzifəsi müvəqqəti olaraq Samir Əliyevə həvalə edilib. Məlumat üçün bildirək ki, Samir Əliyev bu mövsüm Neftçinin əvəzedici heyəti ilə ölkə çempionatının bürünc medallarını qazanıb. Peşəkar futbolçu karyerası ərzində 31 dəfə əsas milli komandanın heyətində meydana çıxmış Samir Əliyev 112 oyunda Neftçinin formasını geyinib. Ukrayna və Rusiyada legioner həyatı yaşamış hücumçu Volan və Uralan komandalarında da çıxış edib.